Sponsor Hell Energy. Sponsor Honor Smartphone. Vestel. Resmi partner Emba Home. Kreatif partner Idea Factory. Partner Ida Parfümeri. Sovyet hükümeti dağılandı. Mən o bombanı elə bir yerdə yerləşdirdim ki, lazım gələndə istifadə edeyim. Məndən başqa isə bombanı yerini bilən yoxdur. Hekanın hakerləri bizim məlumat bazamıza daxil olub, bütün əməkdaşlarımızın siyasını əldə edirlər. Bombanın yerini öyrənmək üçün bizim idarənin üzvü olmayan yeni əməkdaşlar tapmalısın. Sən kimsən, az? Sakit ol. Şəman, az! Sən dostlar razıdırlar mənə kömək eləmək. Bu Petya, haranın Petyasıdır ki? Gəlir bomba, buyur. Hazır olun, əməliyyata başlayırım. Gəlirə, mən səhər ərinəm, ha? Özüm bilərəm, nə vaxt başlayaram, nə vaxt qutararam. Mən deyəndə ateş açarsan. Vur, de vurum. Dünən gecə görmüşəm ki, mənim arvadım ağır. Sənin arvadın lişnimağa çox ləzzət elədi, ha? Plana əsasən, içinizdən bir nəfər kadın paltarı giyinməlidir. Mən giymişəm, ha? Bizdə ailəm deyib bir-birinə gey. Qız bizə qarışıb oğlan oğlana. Bunun quşu sənə qonur. Dünən oğlanı var, rədd olsun, çıxsın, geçsin, buyur. Biz kişiyik, biz mərdik, biz ölümün, bax, belə gözünün içində bax. Bax, doyun oğlan varsa gəlsin. Davay. Gəlmişsin. Sür, sür. Bəh, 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 bəh. Az mən də gürgöldüm, hey. Bəh, bəh, bəh. Şamama, səni ölməyəsən. Hər gün durdun, qar istəyirəm, qar istəyirəm. Deyək qar topayla. Oyna da qarla, gələ. Nə istəyirsən? Ay, nəri. Nə daz? Bax, nə məcburdur. Qədir müəllim burada sürüşür deyə. Bu soyuqda, bu qarda gəlmişik Qədir müəllimin qızını almağa. Az bəsdir də, ay, sən iyi gün olsun, bəsdir də. Ürəyimi partlatmaq istəyirsən. Qoy mən də qarla oynayım da bir damcı. Az üşüyürsən, qəşəng penjamım var, finkum var. Atdan niyə geyinmirsən? Sən gelirsən dana, ona görə geyinənmədim. Nəyi az? Finkanı. Bu mən atdan giyindim, sən finkondayım. Hə, deyirəm ki, bu mənim biyanlarımı, bu butlarımı niyə sıxır bu finkon? Şamam, ha, onda elə çıxır mənim butlarım sənin budundan böyükdür. Ay, nəri, indi o söhbətin yeridir. Dondum, öldüm. Az donursan, soyuqdur. Get sürüş də. Nəri, ma deyirsən sürüş, nəri? Deyirsən yanından çıxıb, ha, yada gəlir, ma uç demişdin, ha. Qardaşım o uç sözünün üstündə səni göydə uçutdu. Yadından çıxıb, ha, deyirsən, bu dəqiqə qardaşıma zəng eləyərim, gələr səni sürüşdürər. Az olmaz sənin qardaşından, bəs də, az. 50 qram itən kimi olur lülfiyan, lümlüt qatır kəndir o başına, bu başına. Nəsirlik də dəlisiz də, o mənada demirəm, deyirəm üşüdürsən, soyuqdur, get sürüş, qızış, tərrəsin bədəni o mənada. Az Qədir müəllim, gör necə, bəh, bəh, az gəlir, mənim üstümə gəlir. Sevindi, gəlir, məni görüb, gör nə sürətlə gəlir. Gəl, Qədir müəllim, gəl. Ha, Narmala, çəkin. Ha, bunu qoşunmaya yedəm səni. Ha, çəkin, çəkin, ha, Narmala. Ha, çəkin. Ay, dur, ha, çəkin. Ha, qoşunmaya, ha. Ay, Qədir.
Buna da, buna bir yapıştırık da, dur ha dur. Sana kurban olarım ay Kadir Mellim. Atalarımızın bir güzel misali var. Değil kızı yüzü sever biri alar. Ha, sen ne danıştın ha, sen git sen ha. Ne de? Ne yüzü sever biri alar ha. Dur ha dur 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 üstümde. Ay Kadir Mellim. Gelmişim bu elçiliği meselesini hallediydi sana kurban olum. Ha bu Porto'da elçiliği yollar ha, ne danıştın ha, sen kara koyunu sana. Başa düşmüşsen dur. Dur. Meri, Kadir Mellim sağ koyun değil. Az az kulak az. Kadir Mellim savatlı adamdır, bilir ne? Deyir ki kala koyunu. Az kala koyunu bir sende hörmetli koyundu. Ha buna da alın bahtta ne de bu? Yapışkan ne de bu? Ya deyim Kadir Mellim, diyen az han az. Az vay, o gün. Vay vay Kadir vay, Mellim. Bana bakın. De, de, de. Geçen defa Melsuz'a gelmiştim, seher seri 8'de elçiliğe. Gördüm Kadir Mellim, yumurta yiysen üstü peç attı. Yine pis oldum Kadir Mellim. Ben evvel yine bildim ki bu şehir toyukları peçatlı yumurtaydı. Sonra bu şamama bana kaçtı ki ayrılım. Bu necə olabilir? He, ben de gittim sahitin kar toyuğu getirdim. Buna bak kanlı manlı. Hamsız üstünde. Ha, arabada sana lom deyir. Ha, sen araba çok da kişi olmuşsan sana lom deyir. Ayıp da. Ha, bir dakika diyen dakikleşti. Şamama mene lom dedin az. Az ayıp olsun sahitin az. Ne var ne var Kadir Mellim. 3-4 defa mamasını pensiya kartıyla dolanmışım. Görsen ne deyir lom? Az ayıp döndüler. Şimdi bu sohbetin yeri de elçiliği böyle donan mı? Sonra gözünü çıkartırım ben akma. Kadir Mellim. Sana kurban olarım. İndi bu elçilik meselesini halledeyim. Ben de çıxım dedim de kurban olayım. Ha Nərbala, ayıbdır. Mərifətin olsun ha. Bəs də mən gəlmişəm bura dincəlməyə, xizək sürməyə, dostsan, tanışsan. Gör nə deyirəm? Gəl duraq ayağa. Get xizəyini gətir. Məndən sürüşə, sürüşə. Bir söhbətimiz eləyək, içimiz eləyək də ayıbdır cəmaət baxır. Qədir məli, qədir. Eləmə, ayıbdır. Keçən dəfə də dedin ki, gəl velosiped sürə-sürə elçilik eləyək. Sürüşdün, çıxdın, getdin velosipeddən səhət apam mənim. Hə, dur ayağa. Onda and iç, Kadir Mellim. Hə, and içirəm, dur ayağa. Get, get, get. Hə, ayıb da. Get, get, get. Hə, tutma da, ayıb da, dur ayağa. Dur, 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 gedə biz də götürək. Dur, götür, götür. Kadir Mellim, yumurtalarımı verim sizə. Hə, neynirəm, hə, yumurtalar, hə, çıxma ilə də. Dur, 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 sənə qabam. Gedək sizə, Nərbala, bax görürsən, səliqəli şəkildə söhbətimizi eləyək sürüşə-sürüşə, bu söhbəti bağlayaq da, nə uzadır? Kadir Mellim, sənə qurban olum. Hı. Onsuz da mən ayağı sürüşkən adamam. Gedərəm orada dəyərəm, bir abırçılıq olar. Hə, dəyməzsən sür. Toyqa bağı deyək. Hə, sür dəyməzsən. Onda and içkinən ki, qızı verəcəksən. Hə, and içkinən də sür. Getdik. Rahat ol. Tutumu səkəm ama, möhkəm ol. Getdik. Kadir Mellim, ne deyəkdi? Az nə salamat, az oturacağım dağıldı. Az çıxdı getdi. Hədən evim yıxılıb. Hara getdi bu qədər məlim? Getdi, gördün az. Dənə anlattı məni. Ayın aradan çıxdı. Çıxar gedək. Gələr, dur, dur. Kız verəndir. Dur, mən bilirdim də mən ayağı sürükən adamam. Mən özümü tanıyan adamam. Dedim sürükəcəm də. Dur, ay məri, dur. Səni zəlil olasın. Səni zəlil olasın. Mən sağa deyirəm, bu bizə qız vermək istəmirdi ama mən yapışıqsam bu qədirdə. Balam, deməli dədəndən qalan evi səni yarı bölmək istəmir. Nətəyib, nətəyib, milisiya, nətəyib, yoldaş milisiya, ne? Üzür istəyirəm səndən yoldaş milisiya, belə bir şey çıxmasın, belə paştolyonda çıxmasın da. Gəl elə gedə-gedə, evə gedə-gedə, belə ucundan, sonra biraz uxasından sənə danışım, söhbəti xəbərdar oldam. Hə, danış da. Mojnam. Buyur, buyur, danış. Mısı buratım, Kaşqayla. Papamız vota-vot idi, elə bir şifaqatda. Bir ay o yanda, bir ay o vəziyyətdə. Bunu apardıq, qoyduq qocalar evinə. Biz qocalar evindən çıxanda gördüm papa çağırır ki, siz məni aparın, qaytarın evimə, mən o evi sataram, bölərəm, yarısı sənə verərəm, yarısı Kaşqaya verərəm. Belə dedi. Biz də dedik ki, vot, vot edə deyilə.
Ayıbdır da biz bu sözden sonra bu kişini necə qoyaq qozalar evində? Bu ucu bir sən şərəfsizliydi. Bu sənə deyim baba bir qeyrətliydi. Bu Sami Paslidini deyil adaydı da. Ha ki, mən yerdim laf belə o. Yo yo, yaxşı da daydı, özüm dedim də daydı. Sən əlavə nökərirsən ora. Niyə, niyə, əlavə lazımdır. Ondan sonra mən elə bir papağı yerləşdirdim evə, qablaşdırdıq evə. Evi də kirayə vermişdi. Kirayə əşinləri də qovduq. Papa köçdü evə, mən də çıxdım getdim Moskvaya. Çörək dalınca? Yo yo, çörək dalınca yox, net. Natasha'nın dalınca. Ama yoldaş Mürsəni, buna çörək dalınca demək də olar. Çünki elə mən Moskvaya gedəndən ömür boyu Natasha'nın çörəyini yemişəm. Həki, hə, da, da. Gel görüm, axırı necə oldu? Axırı votdaq. Bu xırda buynuz mənə zəng elədi. Bəli. Dedi, mənə çon deyil, çon böyle, şuna üstlüksün sağa. Dedi ki, bəs özü yetir, meyid qatov. Dedim, ona necə meyid qatov? Dedi, hə, papa getdi. Bunu dedi, yoldaş Mürsəni. Pap! Yaxşı görüm, əkşi, yaxşı görüm, səbirli ol günə. Ata ölər də. Yox, pis oldum da. Kremlin qabağında o yana qaçıram, dizimə döyürəm, başıma döyürəm. Nəsə, nəsə. Gəldim elə samolyota, təyyarə sürənə dedim ki, başıma dönüm. Heç yerdə saxlama, promoy sür. O da sağ olsun, birbaşa sürdü. Düşdüm Bakıda, gəldim bura. İndi hal qəziyyə belədir də. Onun evi satıb mənə dengini dayot, evi də mənlə bölmür. Xayiş edirəm, gedək bu məsələni araşdırın. Şu üskaciti etadı buz olsun da. Əki, narahat olma. Sənin qardaşın öz başına azaddır bəyə. Da, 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 o tutamaz. Bir daha gedib alıb evi verəcək sənə. Kesna. Ay, bəs nə? Şu, şu, nədir? Gedək evə. Gedək. Qaraq, qaraq. Vot, yoldaş Milisə, vot. Bax, tam, həyət, baca, bax. Bax, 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 dur, dur. Quzi, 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 quzilərdir, atamdan qalın, malinki quzi. Quzi, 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 quzi. Allah bərəkət etsin. Malinkidir, hələ quzi eləyir. Böyüm nə eləyəcək? Vot, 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 parasyonuq izləyəcək. Vot, parasyonuq. Da. Qardaş, səni bugünə kim qoyur? Aha, rəis, sarı, hələ. Hələ, yaxşı gəlmişsən, rəis. Gəlib zeydim, hələ, kakrası sən yanma. Gördün də günə qoyublar, mənə döyüblər. Sürərəm, ev bağdan Mənim Moskvada amonlar o qədər döyüblər ki, rəis, mən bilirəm adamı necə döymək lazımdır. Kim döyüb səni? Dinlən gedək onu qarla döyüm də, qarla döyüm əmrədəmə. Kim döyüb? Kim döyüb? Kim? Ay, atası ölənə qədər atasından bir xəbər. Sən döymüşsən də? Mən döymüşəm səni, kutuya! Da, ti! Kaqda! Kaqda! Rəis! Rəis, yalan deyir, gözümün içində kimi... Kəsin səsinizi. Rəis, mən səhər-səhərdən bölmədiyəm, işverənli geriyirəm. Mən nə vaxt üspət elədim bunu döydüm. İşverənli ya, kim döyümündə arvat döyüb məni? Bəki. Arvadım döyüb. Bəki, arvadım. Əşi, bəstirin görək, dayanın görək. Neyinirsiniz? Neyinirsiniz, əşi? Rəis, onlar... Utanmırsan, ha? Qabaqlayıcı tədbirlər görürsən, kişini döymüsən, indi gəlib şikayət edirsən. Canım üçün mən döyüm. Qaşqay, ömründə bir dəfə mujik ol, kişi ol. Mən səni əl qaldırmışam. Kişi olum, hə? Sən bilmirdin ki, iş verənli eləyəndə mənə axırı belə olacaq, hə? Sən döymüşsən, bas bunu içəri. Mənim qanağıma? Onsuz da mənə aparıb basacaq suda damatesinə. Hə, canımı da alacaq. Xaraşo, onda qoy elə mən bunu it balası kimi döyüm, ondan sonra mənə aparım basın. Dur, dur, rəy. Ay, xırda buyurun. Dur, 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 Тоже. Спасибо. Пожалуйста. Terminator. Nə deyə, nə deyə? Kaşqay, buratım dünənləri hel içmişəm. Bilirsən, buratım necə ləzzətli idi? Vukus nə idi? Ləzzətli olacaq da, Macaristandan gəldi. Həm keyfiyyətli, həm batlı. Necə olma, bilmirsən, mən həmişə hel içirəm. Yaz nə idi? Ver qardaşım biraz içsin ondan, xələşo. Qardaşım? Da. Sən necə adamsan, ha? Bax, bax, pis içirəm mən. Bax, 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 bax. Pis sirən. Ola izin ayı da sən indi heli qardaşıma qıymırsan. Gör nə deyir, hələ görə mənə qardaşım deyir. Evə görə, kupçaya görə lomla, balta ilə gəlirsin. Allah, burat, buratım, deyirəm buratım. Ha, bu ev deyil ki, qardaşımla bölməyəsən. Heldir də ver yarısını mən üçün, yarısını su iş. Vermirəm, bax, mən evi bölərəm, amma onu bölmərəm. Bildim, vermirəm. Nida yoş da, nida. Yox, özüm sirən. Ayın 15-i məhkəmədir. Məhkəmədə evi udum, aparım, satım, bütün puluna hel alacaq. Vermir, vermir. Baş sponsor Hell Energy. Bu işimizin gür vaxtındır.
yanında. Hə. Sənə lazım idi biz bu mağazaya gəlir. Ay Şirin, mən yazıq. Təzəlikcə bilmişəm ki, mən institutu Iğdırda yox, Zonguldaqda oxumuşam. Zonguldaq? Ala, kül məhkəmə həkimin başına. Nə bir dənə fəhri klinikam var, nə bir dənə fəhri skorupommuşum var. Dedim heç olmasa bir dənə qəşəng hörmətli telefonum olsun. Telefon? Mənə baxsan telefon alırsansa, bəli. Honor online al. Dinən niyə? Çünki Honorda prosesör güclüdür. Həm zarətqə yaxşı saxlayır, həm yaxşı şəkil çəkir, həm də yaddaşım sənləri qırğını. A, sən mı hardan bilsən, ay Şirin? Ara, o gün söhbətim düşməmişdi. O tapa durub da, gördüm ala başımdan bir dənə Honor. Dan, kimsə burada başıma. Gör bir dənə sındımı, ondan sonra yaddaşım da qaldı ki, mən Honor almalıyam ey buraxı. Şirin, onda mən də Honor online alıram. Məzəq gəlində telefonu açacam. Gecəm uzman, qılman, hoca Honor online deşidir. Həkim qiymətlərini də qaldırırıq. 1 manatdan keçirik 2 manata. Doğru. Mənə cavab. Qardaş, bir dənə Honor verdi oradan. Online, online. Yedi bununla, bununla, bununla. Hadi var da burada, bax da bununla. Baba Şirin, de, de, de. Buna bak. Sponsor Honor Smartphone. Da Lvov maya. Da Vesteldeyim. Burada Mart ayı boyunca bütün paltar yuyanlara süper indirim var da. Ay kız paltar yiyenlere yok ey, paltar yuyanlara. Da. Kuplu. Su ayla. Ayla bak. Aparacağım seni özümden Vladivostok'a. Bacı ben bunu alırım, bunu beğendim. Su, o paltar yuyanı alırım. Üstü dedi, papam bana su. Koysa, bunu ben beğenmişim, alırım hemen bunu. Mal adam doyur, hemen de beğenmişim, ben alırım. Şimdi telefonla danıştım, papamızın geldi, bunu istiyor, bunu aparırım özümle. Dur, hadi başa çıkmam, sen arvadın benden artıktı. Ben beğenmişim, ben alırım, so. Ta dedim, millet pandıra mısın? Eleme, vurma beni. Muz balası. Alın, alın, alın. Danışmağa ihtiyaç yoktu. Çünkü Vestel'e paltaryan çoktu. İkinci yaş atacak, özü de 15 ay faizsiz ve ilkin ödeniş krizi şartıyla. Gördün burada her şey var. Hanım biz dalaşmırdık, yüngül bari nedrazumeniye olmuştu, keşke gitti daha. Burada her şey var burada, ondan bundan ikisini de haramıza verin de ne olur, ha paltor yanından. Ama vurma. Bu benimdi, onu sen gör. Tarık ne diye? Bunu... Başımdan vurma, saçım dökülür, vurma ben bak. Sponsor Vestel. Ha mama, heç de yemeği hazırlayırdım. Şimdi hazırlayacağım çünkü. Hamlet alıp. Allah vurmuştu onu. O ümründe kalsam ben az kalırım. Ömürlük. Heç de bağdan yığdım göğetini. Küfe edelim neyini. Yok öyle dolma getirip zaten hemen yok. Ay kızı dolma gören ki başlayın içmeye. Yok yok lazımdır. Hele özüm küfe edelim, su edelim ki içmesin. Oyla. Ha, içir de bu sağ olun. Heç səhər durdu, dedi ki, sağ tərəfim ağlayır. Gedirəm həkimə, nə haldayam, nədir? Hə də, hə. Yox, barım hər şey var, yumurta da. Toyuq da yumurtlayıb. Hər gün sağ olsun, yumurtlayır, məni aç saxlamır, hə. Bax da, istəsən gəl, istəsən gəl. Deyərsən. Yaxşı, hə. Danışdım da, babam, demədim sənə. Sürən gün. Baba, yığıram qapıda, deyəsən, hamı. Deyən, yığıram səni. Deyən. Geldim. Oldunuz. Geldim hamı kışkın. Rast yapın da. Gel kes. Gel kardeşim bu gel. Bu nedir? Salam aleyküm. Salam, bu kardeşimdi böyle. Bu kardeş şehirde attı sanlı, tanınmış tantandı. Tantan nedir hekim? Hekim de, hadi görmüş. Hekim hardan gelirsin, düğün bana görün ne olur. Kaleti var yani. Ne bu, ne olur bay hekim, düğün. Az geçtim özümü yokladımağa. He. Dedim gedim görüm kara ziyarim her gün tabi mehrul veririm bak ona. Kara lok. Dedim görüm kara ziyarim necedir? Analizden çıktım dedim lan nece de dedi geç böğüm gelsin böğüm. He. Ben de böğüm kimdi? Sen. Deme. Ben arak içmeye kim icat edin sen? Biri dişim böğüme cevaplar. Sen hemen herifden hekim ne olur bir söz deyin de bana da yüreğim farkta takı beni. De böğüm. Hanım Hamlet'in analizin cevabı yakışı çıkmıyor. Analizin cevabı? Beli. Ay Allah, bilirdim bana, başıma geldi, bilirdim böyle olacak. Dedim içme onu, içme. Ay Allah kim bu insan? Arağla yatır, arağla durur. Arağla yatır, arağla durur. Ay Allah, oyla yaşıyor. İnan, bu öz toyunda, kasette saat 7'ye kimi görsənir. 7'den sonra bu adam yoktu. İçim gedim, uşkatlarının dalında yatır. Meyxanaçılar da geldi, axırda mənə tərif edilər, getdilər. Bildim belə olacak, bildim. Ay, kim başka ne deyirlər? Qorxulu nəsə var? Xanım, Hamlet'in ömrünün axırına az qalıb. Bundan sonra onun sağ qalıb qalmamağı onun içməyindən asılı deyil. Odur ki, yaxşı yesin, içsin.
Özünə baxsın. Başqa nə deyə bilərəm? Ömrün az qalıb? Bəli. Allah şəfasını versin. İcazə verin mən gedim, işim çoxdur. Mən bilsəm hamilət bilsəm. Əlim ayağım buzda da hamilət. Əlim ayağım buzda da bana xəbər edir. Salamat qal. Sağ ol, doktor. Sağ ol. Ömrün az qalıb. Oyun olsun, sənin ömrün axırın az qalsın. Ay Allah, buna xəbər edir. Ay Allah. Hamilət. Ay oli oli can oli oli ay oli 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 can din diri diri tüt oldaz ayca yavra oli gelirim yavra. Gelirim sen için şey dedim elimde ya gözümün işi can can geldim ya. Geldim bunları götürdüm can oli can yemeğe hiç ne yoktu yemeğe her şey var üreğin ne istiyor səhərə də küçələdim səhər üçün, sonra mama ilə danışdım telefonda. Deyir, dolma eləmişəm, yarpaq dolması. Dedim, gətir, gəl, hamı içsin, bax, araqla. Sərsən, yiyərsən, bax, səhər üçün hamısı. Olur. Başqa nə istəyirsən, kabab, mabab, dedim, alım, gətirin. Uf, elədir mənə, elədir. Bütün qaşınıram, ulduz, mənə yemək adı deyən. Onda elə çıxır ki, mənim ciyərlərim tərtəmizdir, hə? Hə də. Mən vura bilərəm, hə? Hə də, heç şey yoxdur səndə. Ulduz, yarpaq dolması ilə. Badımcan turşusu ilə nə gedər, nə gedər, uff! Baba, vedrənin içində araq, bax, çak, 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 luk, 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 çak, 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 luk, luk, uff! Uyumuyorsan, uyumuyorsan, yüreğiysen, uff, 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 vəh, vəh. Bu da içirəm ulduz, şəxsən, yiyib içən. Oğlanların sağlığına. Uff, püf. Getdi. Alo, Təhman sizin necəsən, brat, qardaşım? Qulaq asın, mənim o ciyərim məsələsində ulduz inanlı, özü gətirib elə araq verdi mənə. Qulaq as, o bərbərin xələtini qaytar, gəl məhlədə ağaclıqda o bir yerdə oturaq, vuraq yıxırda, bir dənə araq məndə var, bir dənə araq sən al. Öpürəm, gəlirəm, qardaşım, gəlirəm. Uff, daydı lən evin yıxıldı da bu gün, sən Hamlet. Uff, Uli, Uli, bir dənə düşüm həyətə təmiz hava alım, gəlirəm. Uff, nə gedər, nə gedər. Yaşayam, əgər sənmədim olmasa Dünya olar nəyimə gərək Ölürəm səndən ötəri Dünya olar nəyimə gərək Ölürəm səndən ötəri Ölürəm səndən ötəri Yorulmayasan, arzuman, yorulmayasan. Niftullah, mənim başıma oynasın sənə, sənə. Nə oldu gənə? Bu Maria xanımı direyinə pardon sattım. İki saattir atvorka ilə mən şurup bandıram. Əllərim bütün suluq-suluqdur. Eləmə də belə şeydə. Arzuman, səsübün cır yerinə salma.
qonşular elə biləcək ki, evə arvad gətirmişəm. Arvad gətirmişəm. Onu satmışam demək nəsə var ki satmışam da. Sən də keçən dəfə getdin kəlbətini satdın. Bütün mıxları mən dişimlə çıxarmışam. Acəb elə. Ölürdüm. Ayı çıxardısan, bu dipçək nədir, gün nədir, bu nə deyirsən sən? Sənə ayıb olsun, sən necə dostsan? Bir dənə mənə bax, bu nə deməkdir, bəy? Ha, necə bəyə, başa düşmürəm, ey? Başa düşmürsən? Yo. Deyir, toy günüdür, əl çalın, tıkıdı, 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 eşidi Mirəmə, əl çalın, tıkıdı, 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 tıkıdı. Dibdənə, bu nə deməkdir, o nisən, nisən, nə deyə bu? Gənə bilmir, Maria xanım nədir? Kadın. Bildim ki kadın, ersiz adamdı, subaydı, Türkler demişken bekardı, bekar, sevmiyor da sevmiyor. Bildin ne? Ona göre de ona evlilik teklif etmek istiyorum. Dedim ki Maria Hanım, olur mu ben sizi alayım? Deyir, bilsən niyə Arzuman? Gəlir bizi danlayır, tez-tez deyir ki, bu nədir, istiyaşqa tökmüşsünüz, töplü pol istiliyi vermir. Sonra divar əyri deyir, sonra tokları düz qoşmamışsınız, fazanla maza, aləm deyir, məsələn belə sözlər deyir də bizə də. Onu alacam, onu eləyəcəm özümü arvad. Görsəm ki, mənə danlayır, şillərini vuracam ağzının üstündən, deyəcəm, arvadsan otur arvad yürür. Maria xanıma, bəli. Biz yaxsan utanmırsan. Nədə? Bir də sən arvadın bunları bilsə, nə deyəcəksən? Arvadıma görə qayınların yadında da sənin elədi. Bir dəfə ödübü patlatdılar. Nə bilim, ikinci dəfə apendisimi patlatdılar. Üçüncü dəfə dalağı patlatdılar. Bu səfər hara patlatdılar? Patlamağa yerin qalıb sənin. Ayıbdır, yerimi verəcəm. Eşidirsən məni? Mən sən kimi arvaddan qorxan deyiləm. O sənsən, arvaddan icazə alırsan piv içməyə gedəndə, dostlarınla görüşəndə. Mən amma kişiyəm. Haçan istədim onda evdə. Məndə bir iki dəfə olub belə şey, da olmuyor. Çalan olub səndə. 15 dəfə, 16 dəfə mən görmüşəm. 16 dəfə. Əsəbləşdirmə məni. Eləmə qan düşər, eləmə belə şey. Dedə gəlir, Maria gəlir. Nirəyi. Vay, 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 vay. Здрасте. Здрасте. Здрасте, Мария ханым. Не в тулах. Это что такое? Цветы? Что за шампанское? Торт? Мария ханым. Да. Просто Мария. Гвадалупа. Ханым Хура. Кертенкелянин тебессюмы. Что? Мария ханым. 2001-ci ildə o vaxtı bu evi sizdən təhvil alanda dedim ki, bir ilə təhvil verəcəyəm evi sizə. Amma indi 2019-cu ildir, bu lazımdır mənə, yox. Maria xanım, əslində bu evi 18 ilə tikməyimə səbəb sizsiz. Həmşə sizi görmək istəmişəm hər gün. Maria xanım, 18 ildir demək istədiyim sözü olar indi deyim sizə. Ну, скажи, да. Скажи. А, ты, да, да. Баш üstü. Мария ханым, шалвар да патлады. Да. Мария ханым, менімле Bu kimdir? İşimi vaxtına görürüm, nakazat edirsən? Niyəsə, dragoy, ты что, какой nakazat? Bunun nəsə mənə sözü var, özüm də bilmirəm. Что хочет сказать? Мария ханым, bu herte-perte kimdir? Слушай, какой herte-perte? Это mənim nişanlımdır. Gözləyirik ki, evi qutararsınız, bizə təhvil verərsiniz, biz də toy eləyək də. Ну что, niyə tormuzlandın? Sözünü de də. Niftullah. Arzuma, görürsən, ağzımda dilim quruyub, cavab ver, danışa bilmirəm. Deyim də. Maria xanım, bu bayaqdan demək istəyir ki, yəni, sizinlə evlənmək istəyir. Sən olarsan, mənim nişanımla evlənmək istəyirsən? Yox, yox, yəkəpərəmə, mən yox, bu, bu, Niftullah. Sənə zəlil olarsan, evimə yoxdur, mən haçan dedim, mən heç elə söz dedim, bu dedi onu. Sən demədin, bu dedi, bu bayaqdan şampan alıb gətirir, gül alıb, şikolat alıb ki, Maria xanımla evlənim, nəsə söz deyəndə də ağzını üstündən vurur, bir əl kimi, hə, nə səbəb elə? Yox, hey, deyir. Suşa, Niftullah. Bəli. Sən mənim ağzımın üstündən şillə vurmaq istəyirsən? Yox. Yəsədə tibə. Arzuman, qaç! Arzuman, qaç! Sizə şükür, mən bir dənə şillə ilə qaldım. Arzumanın dilini qıracaq o herti-peti. Mən yəkəmə. Ala, Yojik, mən elə bilirəm, sən məni gətirirsən evi adıma keçirtməyə. Sən mənə gətirmişsən ən bohuma. Aa, papa ölən kimi Moskvadan gəldin, demədin ki, gəl evi bölək. Qaq,
Dedim, hem de yasa gelmiştim. Ay usta, ben dedim ki evi vermirəm sənə. Hakimim. Sen gidin en bahama. Da. Burada eve ait her şey var. Ne istiyorsan ses apar dala da. Ben Mart ayının birinden onunla kimi. Burada televizyon alana da. 20% değerində hediye verilir. Aa. Yatak dəsti, yorğan, xalat alana isə birini alırsan ikincisi 50% indirim olunur. Cesna. Cesna. Bax indi buradan ürün nəsi seç. Da. Gel apar evə də. Dinən ki papağın yadigarıdır. Da mən bundan artıq sənə nə edeyim? Ala kuruşa. Vurma məni. Kuruşa. Eşidirsən məni. Sən necə qardaşdan ki evin əşyalarını məndən bölmürsən. Sağ olsun Embahom. Görürsən nə qədər hədiyyə verir adama. Vurma məni belə. Vuracam səni. Vurma. Təndir eləmirsən. Təndir yapmırsan. Vuracam. Embahom səndən yaxşı oğlandı. Gedim görüm nə götürürəm başqa oradan. Get da get. Get bax. Sevgisiz get. Sevgisiz. Salv olun. Resmi partner Embahom. Salam xanım, salam. Mən özüm şirkət rəhbəriyəm, Qədir müəllim. Mənim o işçilərim var, indi bayram qabağıdır da, istəyirəm ki işçilərimə gözəl bir hədiyə alım. Həm onlar orijinal ətirləri işlətsinlər, həm də mən qapı-qapı gəzib bu hədiyə axtarmaqdan canım qutarsın. Mənə nə kömək edə bilərsiniz? İdə parkında bütün kooperativ şirkət rəhbərlərinə xüsusi endirimlərimiz var. Doğru. Gəl nəftir seçimdə seçmək. Seçək, mənə bir kömək edin, görün. Bax, bunlara bax, bunlara. Salam Qədir müəllim, Qədir müəllim. İcazə verin, öpüşək görüşək Qədir müəllim. Yox, yox, öpüşək lazımdır, lazımdır. Niyə? Lazımdır, dostum. Ki çatalar sözünü çiliyib elə. Yaxşı. Qədir müəllim, siz İcdə parfumdan qəşəng ətirlərinizi seçin. Mən də atalar misalına keçim. Hə, qutar, hə, bəs də, nə atalar sözü, hə? Gəlinmişsən bura, nə atalar sözü? Bir, burada parfumlara bax. Bir də parfumə bura, buna bax, buna bax. Baxın, baxın. Yeni kolleksiyadır, bax, bax. Xəmsə kolleksiyasından Leyli və Məcnun ətiridir. Bir də bunu ilə. Baxın. Bəh, bəh, bəh. Şamama bir dənə iynə. Ha, görürsən, ha, nərbə var, burada sən nələr var? O nostalji ətirlər var, majluar, nə maklima, hamısı buradadır. Nə yaxşı, gəlin mələ, nə yaxşı. Tarifdən göstərin onlara, baxsınlar. Göstərin, bax, bax. Xanım, bilirsiniz nə istəyirəm mən? Majluar, var ondan. Gəl, gəl, özümüz baxaq, gəl, baxaq. Gəl. Partnyor İdə Parfümeri. Xatırlayarsan, xatırlayarsan, xatırlayarsan məni, cüh, cüh. Xatırlayarsan, xatırlayarsan, xatırlayarsan məni. Ay Şirin, apar gireç, qay ver onlara, gör nə tər baxırlar mə? Qızı, sən bir dənə qərara gəl də, sən həkimsən, sən nə bilim kafe işlədənsən, bəs sidala da. Ay yazıq, ay bədbəxt. Ah, sən klinikalar görməmsən, ay Şirin. Birinci mərtəbəsi restoran olur hamısının. Məməcan, eləsi var şəhər 7-də xəstəyə xaç verir. Elə klinikalar da var ki, xəstə əməliyyatdan sağlam çıxdı ya, orada banket verirlər. Ara yaxşı. İnanmırsan mə? Buyur. İnanmırsan. Apar, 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 apar. Aparam da lan. Apar. Məlim gətirir, narahat olmayın. Bəh, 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 bəh. Bəh, muğamı belə oxuyarlar, baba. Qədir Rüstamov. Ay canım. Bəh, bəh. Bəh, bəh, bəh. Alo, değerli bazı eşidirəm, buyurun. Uzman Qılman Hoca Premium eşidir, bəli. Ay bacı, nöhün olmur, Premium həkim nöhün olmur. Premium qaz olur, Premium benzin olur, Premium su olur, Premium həkim olmur. Heh. Ay bacı, sən dərd ütmən, Harun ağrıyır. Deyirəm, Harun ağrıyır. Ərün apençitə partlayıb. Deyən, deyən, Şirin, apensit partiyanda nə qayrılırlar ki? Ala, həkimliyi sən oxumuşsan, mən oxumamışam, mən nə bilim, ala? Şimdi nə həkimi, həkimin başında, həkiməm mən. Ala, mən həkimliyi oxumuşam ancaq mədiyə kimi. Məməca, ondan sonra başım qarışdı, futbolaca da getdim, oynadım, elədim, o apensit dərslərinə gedənmədim. Ala, mən nə bilim. Qardaş. Bəli. Keçku ver daha bizə. Nə verim? Keçku. Ohlar o keçsuf deyir. Gətirir, gətirir. O elə bilmir, bu keçsuf deyir. Ala, mən sənin sürücünəm, yoxsa afçantam. Ala, gel, gel. Ala, mən özümün bəlayı. Düdün ərün apensitə partlayıb, sən başıma dönüm. Bu partlamaq işinə biz baxmırıq axı. Bu partlamaq işinə fövqəladə baxırıq.
Bəli. Ayıb deyir, bu ne söz deməyə deyirsən ki? Vay vay vay. Qılmam doktor, qılmam doktor. Xəstəmiz var, tez otur maşına, gəl dalımca. Gəlləm, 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 xəstələri var. Şirin, yığış get, dur. Harala? Get oradan çotal get, dur, dur, dur. Harala, Buyur, xəstə var, ya, deyəm. 5 manatdır, 5 manatdır. Atam, bizim klinikaya zakaz gəldi. Siz bir daha hesab bağlaya bilərsiniz, bir çıxa girin. Görürsən, oturub nahar edirik de. Ne görürüm, ben de ne var ki burada? Deyirəm, hesab bağla, çıxa girin de, işimiz gücümüz var da, ne olur? Deyəsən, sən məni yaxşı tanımadın, ha? Pərdə famili tanıyırsan. Pərdə famili? Məni. Allah, hə, yadıma düşdü. Bir dəfə mənimlə pərdən açıb o, aran açıb, bildim. Onun qardaşı oğlu. Qardaşı oğlu sən? Məni. Sən mən burada pərdə familiyle qorxuzma. Eşidirsən, bizdə belə şey yoxdur. Əgər oturub çörək yiyirsənsə, ayağa durmaq olmaz. Gör nə deyirəm, otur rahat çörək bizi yiyin. Axırda hesabı qoyarsan tarikanın altına. Bildin? Sağ ol. Davay, salam. Şirin, gəl dayı. Gəldim bələ də. Gəl, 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 gəl. Pərdə famil, yox, tüm namil. Gəl, gəl, gəl. Salam aleyküm, salam aleyküm. Ne tersiz? Ne olur, ne olur? Hakim, deyəsən bu süt çiçəyi çıxarıb. Ne ayırıb? Süt çiçəyi çıxarıb. Süt çiçəyi çıxarıb, anın ölsün, anın ölsün. Qulaq as, şirin, mən süt çiçəyindən biraz qorxan adamam. Bu məndən uzaq eləyir, xahiş eləyir. Ama yaxşı qula süt çiçəyindən qorxursan. He, he, mən qorxuram. Yox, şirin, mən biraz fərid öyləm. Deyən bir dəqiqə. Ne var ki burada? Şirin. Ciza. Şirin, sən hiç ömründə süt çiçəyi çıxarmısan, bilsən nə bir yavrusunuz o? Hə, Şirin, nə deyir, süt çiçəyi nə deyir? Şirin çıxarsa ya verika çıxardı, ya da bıçaq çıxardı. Bəli, bəli, Şirin, səndən xahiş edirəm, Şirin, mən gəlməyim də biraz qorxanam. Bir də ondan soruş, ya əli vur, gör onun qızdırması var. Qızdırması? Hə, soruş. Var, ala ölür, yanır bu yer. Vıy, gör onun başına koydu onu, bay Şirin. Onun qızdırması var ki, başı böyüyü mü Şirin? Mən bilim, ala. Kulağa, şeyle, məllim, sən 50 manat ver Şirinə bu başdan, 50 manat verin, diyeceğim. Gedin aptekten zülyonka alın, zülyonka. Onun harasından su çiçeği çıksın, ora zülyonka vurur. Yaxşı. Eşitiz de, 50 manat verin bize. 50 manat verin Şirinə. Biz gedek şimdi gözümüzü. Şirinə, gelin, gelin. Narahat olmayın, yaxşı olacak her şey. Beh, beh, gelin. Tamam. Gelin, sağ olun, sağ olun. Geçtir, geçtir, geçtir. Bak, bu işi sıra koyarsam yatağımda. Ay Şirin, bayağı bir sən növümdən o su çiçəyi çıxardığına yaxınlaşmadım. Bizim nəsil belə bu xırda xəstəliklərdən tez götürür həyatdan. Mənim bibimin əri özü su çiçəyindən ölüb. Bibim özü, dişində karis vardı ondan getdi. Sonra xalamın əri özü şeydən getdi o vaxtı. Nə deyə bunun adı? Şeyə baxmışdı, Svarkiya. Svarkiya? Ondan ölü, biz belə rahat öldük, tez öldük. Sənə bir dənə söz deyim atam. Bizim aləmdə, yəni mənim aləmimdə. Mən heç kimdən qorxmuram. Yəni bu davadır, şavadır, ölümdür, itimdir, belə şeylərdən qorxmuram. Amma bir dənə şeydən qorxuram, sənə deyim də, dayı qəyirmiş. Nədən? Bu ki, gecə bloka girirəm evə gələndə. Ala blokdan bir dənə səs gəlsin, o şaqqıltı, mıqqıltı. İnan ölürəm də alada, ürəyim əsir. İnanırsan? Ay yazıq. İnanırsan? Nə bilim vallahi. Ala, hey, dayı. Bu Şirin, Şirin maçını saxla. Ala sən süt çiçəyi çıxardınsan, maçını saxla. Süt çiçəyi? Saxla! Mən süt çiçəyi ala. Ala bu ne dala? Ala satmışam ki mən ala, ay qılı. Ala bu ne dil xorçuluq dala? Qıpqırmızı yəmi. Bu hardan oldu dala? Ziyarım təmiz ya, işlə oldu ya. Nə oldu? Vura bilərəm həmişə. Vura bilərəm. Oldu da. Anna sal, anna can yola sal. Ne bileyim, ben neymişsin? Çok günü görü, el salın. Çıkıdı, çıkıdı, çıkıdı. Necə bəyə, başa düşmədin? Eşitməm, sən deyil, toy günüdür, əl salın. Görmürsən, nədir bu? Gelmə sən canım, ya, baxma, ya, ya. Sən getdin. Qıfa dəllu, kəsən gəlinin göz yaşları.
Kertenkenin təbəssümü. Şapak kapat. Ha, ha, ha.